Yazılmaya başlasın. Başlayaq yazmağa, ama xahiş edirəm bir qədər səssizliyə riayət eləyək. Kimisə sualı yoxdursa mikrofonu bağlasın ki, əlavə səs düşməsin və biz başladıq. Alqoritm termini hara aləminin adı ilə bağlıdır? Qırmızı Avropa, göy Amerika, narıncı şərq, yaşıl Afrika. 12 saniyə vaxtımız qalıb, kifayət qədər. Keçən dəfə vaxta görə müəllim, məndə biraz sual görünmədi, sual. İnternetiniz zəifdir. Sualı mən, kimdəsə internet problemi varsa, sual görünmürsə, mən oxuyuram və o kahotda izləsin. 22 nəfər doğru cavab verdi. Şərq aliminin adına bağlıdır. Məhəmməd Musa İbn Əl-Xarəzm, Özbək alimi alqoritm termini yaradıb. 22 nəfər doğru cavab verdi və hələ ki, ən yüksək yerdə Gülnarə müəllimədir. Səriyə müəllimə ikinci, Gülər müəllim. Bəli. Bəli. Diğerdiz de. Ben koşuldum ona göre. Kod aşağıda yazılı. Ben 375-23-14. Aşağıda harada yazılı. Ekran aşağısında. 375-23-14. Daxil olun için suala başlayalım. Birinci sual elə getdi. Çünkü ekran açılmadı, sualı görmədik. Məlumə, internet 275-23-14. İkinci sualı biz de görə bilmədik. Eybi yoxdur, sonrasına davam edin. Daha bizdə yox, orada müəllim göstərən görüntü görünmədiyini görür. Mən sualı görmədim. Burada da bağlandı. Sıfır da qaldı. Siz sualları kimsə qoşulduğunuz qurğuda görürsünüz. Cavabları kahoda qoşulduğunuz qurğuda vurursunuz. Telefonda ekran açılmadı, ona göre. Bəlkə açılmışdı, sonra sual. Bəlkə siz kahota koşulduğunuz qurğunun ekrana bakırsınız. Orada cevaplar olmur, heç nə göstermir. Yalnız rəngler var. Razım bəllim, üçüncü dəfə deyə qoşuluram. O zaman sizin internetinizdə, o zaman gəlin belə eləyək müəllimələr. Mən sualları oxuyuram və cevapları da deyirəm. Kimin, məsələn, tutaq ki, siz sualı görmürsünüz. Mən cavabları, sualı oxuyub, cavabları deyəndən sonra, hansı cavabı düzgün hesab edirsinizsə, kahoda qoşulduğunuz qurğuda həmin rəngi vurun. Mən rənglərdən deyirəm. Yanınızda kağız qələm də olsun ki, bəzən hesablama sualları var. Onları da, məsələn, görməsəniz, mən burada deyəcəm, siz yazarsınız, belə hesablayarsınız. Məlumə, qoşulduğunuzda başlayaq ikinci suala. Bəli, bəli, qoşuldum. İkinci suala, bəli. Anın, birdən 15-ə qədər qiymətlərinin hesablanması alqoritmi hansı növ alqoritmə aiddir? Budaqla, qırmızı budaqlanan, göy dövrü, narıncı xətti, yaşıl natamam. A-nın birdən 15-ə qədər qiymətlərinin hesablanması alqoritmi hansı növ alqoritmə aiddir? Qırmızı budaqlanan, göy dövrü, narıncı xətti, yaşıl natamam. Yəni 1-dən 15-ə qədər. Yəni 15 faktorial da faktorial bunlar. Mən tələsini səhv vurdum. Və mən xahiş edirəm hər kəsdən mikrofonu bağlasın. Çünki sualı yaranarsa o zaman mikrofonu açsın. Sualı versin. Çünki qorxu var. Nəzərdə. Hər kəs bağlasın mikrofonu. Kimin sualı yaransa
Azim mənim siz səsinizi açın. Görüm kapatmadılar. Mən bağladım səsləri. Siz səsinizi açın. Səsim gəlir mi? Bəli, bəli. Gəlir, gəlir. Doğru cavab 20 nəfər cavab verdi. A'nın 1-dən 15'e qədər qiymətlərin hesablanması alqoritmi, dövrə alqoritmi. A olur 1, tüşü başarıda hər hansı bir funksiya verir, onu hesablayırıq. Sonra A olur 2, sonra yenə həmin hesablayırıq. A olur 3. Yəni eyni şey dəfələrlə təkrarlanır və 15'e qədər. Bu dövrə alqoritmi. 20 nəfər doğru cavab verdi və Gülər müəllimə birinci yerdədir hal-hazırda. Üçüncü sual. Hər iki qolunda əməliyyat nəzərdə tutulan alqoritm necə adlanır? Hər iki qolunda əməliyyat nəzərdə tutulan alqoritm necə adlanır? Mürəkkəb dövrü, sadə dövrü, tam budaqlanan, natamam budaqlanan. Hər iki qolunda əməliyyat nəzərdə tutulan alqoritm necə adlanır? Mürəkkəb dövrü, sadə dövrü, tam budaqlanan, natamam budaqlanan. Elə bir şey, rombun içində şərt var. Rombun hər iki qolunda sağ sol, hə yox yazılır. Necə? Hə, qırmızı mürəkkəb dövrü, göy sadə dövrü, narıncı tam budaqlanan, yaşıl natamam budaqlanan. Hər iki qolunda əməliyyat nəzərdə tutulan alqoritm necə adlanır? Qırmızı mürəkkəb dövrü, göy sadə dövrü, narıncı tam budaqlanan, yaşıl natamam budaqlanan. Tam budaqlanan 30 nəfər doğru cavab verdi. İndi burada Teams-də mən onu yaza bilmirəm, amma mən istəyirəm ki, onu sizə Word proqramında istəyirsiniz göstərim necə olur. Yəni, biz şərti yazırıq rombun daxilində və onun iki qolunda. Mən sizə bugünkü PDF atmışdım, o PDF-də var idi. Hər iki qolunda əməliyyat varsa... O adlanır tam budaqlanan. Bir qolunda əməliyyat varsa, bir qolunda yoxdursa, o adlanır natamam budaqlanan. Hər iki qolunda varsa tam budaqlanan, hər bir qolunda var, bir qolunda yoxdursa, natamam budaqlanan. Görək, qələmimiz aktiv olmadı. Qələmimiz aktiv olmadı. Yazmaq istəyirdim, göstərmək istəyirdim onu sizə. Azim mənim sadə bir şeydir. Vaxt itirməyə zəhmət olmazsa ki. Yaxşı, yaxşı, yaxşı. Yaxşı müəllimə. Və Gülər müəllimə hələşilik deyirdi. Dördüncü sual. Müəllim həftə sonu şagirdləri yağış yağmasa parka, yaxsa muzeyə aparacaq deyib. Bu hansı növ alqoritmi hesab etmək olar? Qırmızı xətti. Göy budaqlanan, narıncı dövrü, yaşlı mürəkkəb. Müəllim həftə sonu şagirdləri yağış yağmasa parka, yaxsa muzeyə aparacaq. Bunu hansı növ alqoritm hesab etmək olar? Qırmızı xətti, göy budaqlanan, narıncı dövrü, yaşıl mürəkkəb. Hansı növ alqoritm hesab etmək olar? 35 nəfər doğru cavab verib, 3 nəfər səhv cavab verib. Bu, budaqlanan alqoritmdir. Yəni, şərt, yağış yağacaq mı? Hə, yox. Hə, parka, müzeyə gedəcək. Yox, qolunda, məsələn, parka gedəcək. Bu, adlanır budaqlanan alqoritmə aiddir. Mehbarə müəllimə bir pillə ilərlədi. Beşinci sual. AX kvadratı üstə gəlilsin BX, üstə gəlilsin C bərabərdir sıfır tənliyinin həlli alqoritminin hansı növünə aiddir? Qırmızı xətti, göy budaqlanan, narıncı dövrü, yaşıl tam dövrü. AX kvadratı üstə gəlsin, BX üstə gəlsin, C bərabərdir sıfır tənliyinin həlli alqoritmin hansı növünə aiddir? Qırmızı xətti, göy budaqlanan, narıncı dövrü, yaşıl tam dövrü.
20 nəfər doğru cavab verdi budaqlanan. Niyə görə? Müəllimlər, əgər alqoritmdə şərt varsa, hər hansı bir şərtdən söhbət gedirsə, bu budaqlanandır. Yox şərt yoxsa xəttidir. Yox dövr varsa, təkrarlanma varsa da dövrüdür. Üzr istəyirəm. Əgər şərt varsa budaqlanandır, şərt yoxsa xəttidir, təkrarlanma varsa dövrüdür. Bu kvadrat tənlikdə də şərt olur. Şərt nədir? Diskriminantı biz əvvəlcə tapırıq. Şərtimiz birinci biri bu olmalıdır ki, diskriminant böyük bərabərdirmi 0? Yəni diskriminant 0-dan kiçik olsa bu mənfi ədəd olar. Mənfi ədədində kvadratın mənfi eləyən ədəd yoxdur. Diskriminantımızın biri şərtimizin biri bu olacaq. Biri də bu olacaq ki, A fərqlidirmi 0? Yəni A-mı 0 olsa, x kvadratı 0-a vursaq 0 eləyəcək. Bu şey olacaq bx + c bərabər 0 formasına düşəcək. Yəni bu da olacaq bir dəyişənli xətti tənlik. Deməli, bu kvadrat tənliyini həll etmək üçün bizim iki şərtimiz var. Birinci, amanın bir günüdə A 0 olmasın. İkinci, diskriminant mənfi olmasın. Şərt varsa, ən azından bir şərt varsa bu budaqlanan alqoritmdir. 20 nəfər doğru cavab verdi. Günlara müəllimə lideridir. 6-cı sual. Y bərabərdir 5 faktorial alqoritmi alqoritmin hansı növünə aiddir? Y bərabərdir 5 faktorial alqoritmi alqoritmin hansı növünə aiddir? Qırmızı budaqlanan, göy xətti, narıncı dövrü, yaşıl natamam budaqlanan. 5 faktorial. Yəni faktorial nə olduğunu bilirik. Bilməyənlər üçün deyib ki, 5 faktorial 1 vurulsun, 2 vurulsun, 3 vurulsun, 4 vurulsun, 5 deməkdir. Yəni eyni şey təkrarlanırsa bu adlanır necə alqoritm? Yəni hansı növdür? Y bərabərdir 5 faktorial alqoritmi alqoritmin hansı növünə aiddir? Qırmızı budaqlanan, göy xətti, narıncı dövrü, yaşıl natamam budaqlanan. Nəfər doğru cavab verdi. Bəli, budaqlanandır. Çünki eyni şey təkrarlanır. Budaqlanan alqoritmdir. Faktoriallar. Gülər müəllimə birinci yerdədir. 7-ci sual. Alqoritmin nəticəsi nə olacaq? A bərabərdir 5, B bərabərdir 3, A bərabərdir A plus B. AB A bölür B isə A bərabərdir A, yox. A bərabərdir 5, B bərabərdir 3. Əgər A B-dən böyükdürsə, A ilə B-ni topla, A B-dən kiçikdirsə, A ilə B-ni bir-birinə vur. A bərabərdir 5-dir, B bərabərdir 3-dür. A B-dən böyükdürsə, A ilə B-ni topla, A B-dən kiçikdirsə, A ilə B-ni vur. Qırmızı 40, göy 2, narıncı 0.5, yaşıl 8. Burada sadəcə olaraq yəqin yazanda əlim kapstoka deyib, bu A böyük A düşüb. Bu üzrü qəbul edin, xahiş edirəm. 21 nəfər doğru cavab verdi. A-mızın qiyməti 5-dir, B-mizin qiyməti 3-dür. Əgər A, B-dən böyükdürsə, bunları toplayacağım. A, B-dən kiçiksə vuracağım. Əlbəttə A, B-dən böyükdür. Çünki 5, 3-dən böyükdür. Deməli, bunları toplayacağım. 5-dən 3-dür toplayacağım, eləcək 8. Kiçik olsaydı, vurardım bir-birini 15 eləyərdim. Heç 15 də doğru cavablar arasında yoxdur. Ümumiyyətlə, olan cavablar arasında. Cavab oldu 8. 21 nəfər doğru cavab verib. 8-ci sual. Bu ifadə hansı növ alqoritmə uyğundur? Y bərabərdir kök altı A. Bu ifadə hansı növ alqoritmə uyğundur? Y bərabərdir kök altı A. Qırmızı xətti, göy budaqlanan, narıncı dövrü, yaşıl heç birinə.
Cəmi 9 nəfər doğru cavab verdi. Budaqlanan alqoritmə aiddir. Niyə? Çünki əgər şərt varsa budaqlanandır. Bəli, burada şərt var. Y bərabər kök altda A. Şərt nədir? A deməli böyük bərabər 0 olmalıdır. Niyə? A 0-dan kiçik olsa, mənfi ədəd olsa, kökün altından mənfi ədəd, kökdən mənfi çıxmayacaq. Mənfidən kök çıxmayacaq. Ona görə də mən şərt qoymalıyam ki, A mütləq nə olmalıdır? Mənfidən fərqli olmalıdır. Yəni mənfi olmamalıdır. Ya 0 da ola bilər, 0-dan kök çıxır və müsbət bir ədəd ola bilər. Amma mənfi ola bilməz. Çünki mənfi olsa, özün A-ya mən mənfi 5 versəm, mənfi 5-dən kök ala bilməyəcəm. Yəni təbii ki, söhbət həqiqi ədədlər çoxluğundan gedir. Biz burada xəyali ədədləri, kvadratı mənfi edən ədədləri nəzərə almırıq. Ona görə də burada doğru cavab olacaq. Budaqlanan alqoritm 14 nəfər doğru cavab verdi. Kimisə nəsə sual olsa, mikrofonu açıb sual verə bilər. 9-cu sual. A bərabərdir 5, B bərabərdir 3. If A kiçikdir B, Zen A bərabərdir A plus B. Else A bərabərdir A vursun B. Yəni demək istəyir ki, A 5-dir, B 3-dir. Əgər A B-dən kiçikdirsə, bunları topla. Əks halda isə bunları bir-birinə vur. Qırmızı 8, göy 3, narıncı 5, yaşıl 15. A 5-dir, B 3-dür. A 5-dən kiçikdirsə topla bunları. Əks halda isə, yəni A 5-dən kiçik deyilsə, o zaman bunları bir-birinə vur. ...31 nəfər doğru cavab verdi. A 5-dir, B 3-dür. A B-dən kiçik olsaydı bunları bir-birinə vura toplayardım. 5 3-dən kiçik deyil. Deməli, əks halda qoluna keçəcəm. Yəni, else qoluna bunları vuracam bir-birinə. 5 3-ə vuracam, eləyəcək 15. Doğru cavab 15 idi. Və 31 nəfər doğru cavab yazdı. 10-cu sual. Otaqda olan 20 ədəd stulun daşınması alqoritmin hansı növünə aiddir? Otaqda olan 20 ədəd stulun daşınması alqoritmin hansı növünə aiddir? Qırmızı xətti, göy budaqlanan, narıncı ön şərtli, yaşıl son şərtli. Sadə suallardır. Otaqda 20 stul var və mən bunları daşıyıram. Yəni, aydın məsələ ki, bir dəfənə apara bilməyəcəm, bir neçə dəfə mən otağa daxil olub çıxacam. Əgər hər dəfə 2 stul aparacamsa 10 dəfə, hər dəfə 4 stul aparsam deməli 5 dəfə, hər dəfə... Bir stol görsəm 20 dəfə otağa girib çıxmalıyam. Bu dövr alqoritmidir, amma hansı növ dövrdür? Xətti, budaqlanan, ön şərtli dövr, son şərtli dövr. Yəni artıq onu deyim ki, xətti budaqlanan növü deyil. Özüm də bilmədən bu iki variantı çıxdaş elədim. Ya ön şərtli dövr olacaq, ya son şərtli dövr olacaq. Qırmızı xətti, göy budaqlanan, narıncı ön şərtli dövr, yaşıl son şərtli dövr. ...26 nəfər doğru cavab verdi. Ön şərtli dövrdür. Ön şərtli oldu ki, dövrlərin sayı əvvəlcədən məlumdur. Son şərtli dövr isə dövrlərin sayı prosesin sonunda məlum olur. Otaqda 20 stol var. Tutaq ki, mən hər dəfə 2 stol götürüb çıxacam. Və əvvəldən bilirəm ki, 20 stol varsa, hər dəfə 2 dəfə girib çıxacam. Deməli, 10 dəfə mən otağa girib çıxacam. Dövrlərin sayını əvvəlcədən bildim mi? Bildim. Deməli, ön şərtlidir. Əgər otaqda stolların sayını bilməsəydi, məsələn, bir miqdar, ən qədər stol var... O zaman mən axırda biləcəkdim ki, neçə dəfə dövr elədim. Bunlar da son şərtli, amma dövrlərin sayı əvvəzdən məlum olduğuna görə 10 şərtli dövrdür, 26 nəfər doğru cavab verdi. Gülər müəlliməli deyirdi. Y bərabərdir. A kvadratı, üstə gəlsin B kvadratı, bölünsün C kvadratı, çıxılsın 5 ifadəsi alqoritmin hansı növünə aiddir? Burada bir şey deyim, əslində bir texniki xətaya yol vermişəm. Mötərizədə S kvadratı çıxılsın, məxrəzdə olan S kvadratı çıxılsın 5, mötərizədə yazılmalıdır. Yəni bu yazışa görə
məxrəz S kvadratı hesab olunur. Amma mötəzdə olsaydınız, məxrəz S kvadratı plus 5 olardı. Siz elə qəbul edin, bu mənim texniki səhvimdir. Yəni A kvadratı plus B kvadratı bölünsün, S kvadratı plus 5. Yəni məxrəzimiz S kvadratı plus 5-dir. Şimdi mən burada belə deyim də səhv eləmişəm. Hansı növ alqoritmdir? Qırmızı budaqlanan, göy xətti, yaşı, narıncı dövrü, yaşıl qarışıq. ...26 nəfər doğru cavab verdi. Budaqlanan. Niyə? Bir daha deyirəm. Əgər orada şərtə ehtiyac varsa budaqlanandır. Bəs burada şərtə ehtiyac var mı? Bəli. Nədir şərt? Şərt budur ki, məxrəz sıfırdan fərqli olmalıdır. Çünki biz bilirik ki, sıfıra bölmə yoxdur. Bəs burada məxrəz sıfıra çevrilə bilərmi? Yəni bu vəziyyətdə məxrəz sıfıra çevrilə bilərmi? Bəli. Əlbəttə, yəni elə bir bəli, çevrilə bilər. Yəni bu xətti bəli. Bəli, 2 haftada 5 elədi, bu krizi 0-a çevirir. 5 eləyər, 5-dən 5 çıxarım 0 eləyər. Deməli, budaqlanan idi. Gülbahar müəllimə liderliyə yüksəldi. 13-cü sual. Y bərabərdir. A kvadratı bölünsün B kvadratı bölünsün, üzr istəyirəm. Y bərabərdir. A kvadratı üstəgəlsin B kvadratı bölünsün S kvadratı plus 5 ifadəsi alqoritmin hansı növünə aiddir? Bir daha deyirəm ki, burada S kvadratı plus 5-i mötərizə kimi siz qəbul edin. Mən orada səhv eləmişəm, texniki səhvə yol vermişəm. Qırmızı budaqlanan, göy xətti, narıncı dövrü, yaşıl natamam dövrü. Hansı növünə aiddir? Alqoritmin hansı növünə aiddir? Y bərabərdir A kvadratı üstəgəlsin B kvadratı bölünsün S kvadratı plus 5 ifadəsi alqoritmin hansı növünə aiddir? Qırmızı budaqlanan, göy xətti, narıncı dövrü, yaşıl natamam dövrü. Könül müəllimə qoşula bildi mi? Qrupa yazmışdı ki, qrup qoşula bilmirik. Axı bu qədər insan qoşulubsa, deməli problem nə kalıbda deyil, nə də məndə. Kim müraciət elədi, müraciət eləyənlərin hamısını qoşdum. Təşəkkür edirəm. Könül müəllimə özü hal-hazırda iştirak edirmi burada kalıbda? Rəsim müəllim, bu eyni misal deyil. Necə? Bayaqçı ilə eyni misal deyil bu. Yani orada minus 5 idi, burada plus 5'dir deyəsən. Orada minus var idi ortada. Hə, o. Xətti, yalnız 12 nəfər doğru cavab verdi. Niyə budaqlanan deyil? Çünki burada məxrəz sıfıra çevrilə bilməz. Mən S-yə nə versəm, plus olduğuna görə məxrəz sıfır olmayacaq. Bir şey də deyim, bunu biz dərsdə demişik, videoda qalıb, yenə də deyirəm. Əgər məxrəcdə olan dəyişən cüt qüvvətlədirsə, ortada plus işarəsi varsa, bu heç bir halda sıfıra çevrilə bilməz, xəttidir. Amma cüt də qüvvətləndirsə, yəni üstü 2-dir, 4-dir, 6-dir, minus varsa, bəli, çevrilə bilər. Tək qüvvətləndirsə, kubdur, 5-ci dərəcədir, 7-dir, 9-dur, fərq eləmir. Ortada plus olsun, ya minus olsun. Sıfıra çevrilə bilər. Bir daha deyirəm, surət nəşimiz yoxdur, nə verir, versin. Onsuz da surət 0-da olsa, 0-dan nəyəsə bölmə var. Amma əsas üçün məxrəz 0 olmasın. Əgər cüt dərəcədəndirsə, üstü cütdürsə, ortada plus işarəsi varsa, heç bir halda sıfıra çevrilə bilməz. Deməli, xəttidir. Cüt dərəcədəndirsə, ortada minus varsa, bəli, sıfıra çevrilə bilər. Amma tək dərəcədən olanda bizim S kubu, S üstü 5, S üstü 7, S üstü 9, 11 fərq eləmiz ortada S plus olsun, S minus olsun, o sıfıra çevrilə bilər. Burada da heç halda sıfıra çevrilə bilər. Bəli. İki kvadratı mənfi 1 verir də. Məsələn, burada kvadratı 5-2 biz, məlumə, aydın da başa düşürəm, biz ancaq, yəni xəyali ədədlərdən danışmırıq, həqiqə ədədlərdən danışırıq.
Yəni orada əslində mötəzilə daha yaxşı olar ki, mən qeyd edərdim ki, məsələn A, B, C həqiqətlərdir. Amma belə deyək, ixtisası riyaziyyat informatika olan şəxslər üçün xəyali ədədlərin nə olduğu aydındır. Amma sırf ixtisası informatika olan insanlar üçün bəlkə də onlar artıq xəyali ədədləri unudublar. Çünki səhv eləmirəmsə 10-cu 11-ci siniflərdə keçir və MİQ imtahanında da, yəni mən indi qədər informatika sualından xəyali ədədlər düşmür. Yəni əslində yenə deyirəm, onu qeyd eləmək olardı. Bilirəm, ilk kvadratı mənfi 1-dir xəyali ədədlərdə. Bu kompleks ədədlər çoxuna daxildir də, amma biz onları nəzərə almırıq. Çünki Təhsil Nazirliyinin proqramında onlar nəzərə alınmayıb. İxtisası sırf informatika olan adam insanlar bəlkə də düşünür ki, xəyali ədəd nədir? Yəni orta məktəbdə keçiblər, belə deyim, elə müəllimlərimiz var ki, 9-dan sıxıb texnikuma gediblər. Onlar 10-11 oxumayıblar. Düzdür, texnikumda 9-10-u keçirlər, amma necə keçirlər o da məlum məsələdir. Heç onların ümumiyyətlə xəyali ədədlərdən xəbəri yoxdur. Yəni amma riyaziyyatçılar bilir onu. Ona görə də biz onu nəzərə almırıq. Güllarə müəllimə yenə də birinci yerə yüksəldi. 13-cü sual. A bərabərdir y kvadratı, A bərabərdir sinüs x, A bərabərdir ln x olduqda x böyükdür 1, x kiçikdir 1, x bərabərdir 1 şərtinə əsasən dövr blokundan neçə dəfə istifadə olunacaq? Burada səhvən bir dənə b düşüb, o b hərfi, onu nəzərə almayın. Qırmızı 2, göy 3, narıncı 1, yaşıl 4. Bir daha deyim, burada deməli, bizə yalnız şərtə baxacaq. Baxın, bu hissə bizə maraqlıdır. Bu hissələr var, ha. Bunlar bizə qətiyyə maraqlı deyil. Sadəcə olaraq nə yazır, yazsın. Y kvadratı yazır, sinüs x yazır, tangiz, kök altı 3, nə bilim, neçə yazır. Bu hissəyə biz qətiyyən baxmırıq. Bizə maraqlı olan bu hissədir. Yəni, x-in birdən böyük olma halı, x-in birdən kiçik olma halı, bir də x-in birə bərabər olma halı. 3 hal verib, deyir ki, dövr blokundan neçə dəfə istifadə olunacaq? Getdi, internetimiz putirlədi, getdi. Görünmür heç nə, tamam, ekran qaradı, ona görürdü. Bizim suallaşmamız çətinmiş. X böyükdür 1, x kiçikdir 1, x bərabərdir 1 olduqda dövr şərtindən, dövr blokundan neçə dəfə istifadə olunacaq? Variantlar zəhmət olmasa deyim, bu qarar nədən atılır? X böyükdür 1, x kiçikdir 1, x bərabərdir 1 şərtinə əsasən dövr blokundan neçə dəfə istifadə olunacaq? Qırmızı 2, göy 3, narıncı 1, yaşıl 4. On bir nəfər doğru cavab verdi, iki dəfə. Deməli, üç dənə vəziyyət var. Kiçikdir, böyükdür, bərabərdir. Üç vəziyyətin üçü də ayrı-ayrılıqda verilərsə, dövr blokundan iki dəfə istifadə olunur. Bunu belə sözlə gəlin, mən sizə izah edeyim. Tutaq ki, mən Sabirabaddan bir maşın qarpız vurmuşam, gətmişəm Bakıya satmağa. Və burada bu qarpızların içində eləsi var 1 kilodur çəkisi, bir qarpız. Eləsi var 2 kilodan çoxdur, eləsi var 2 kilodan azdır. Bir satıcı gəlir, deyir, sənin qarpızların hamısını bir yerdən alıram. Amma şərtim var. Bunları seç. 1 kiloya bərabər olanları ayrıyıq, 1 kiloya kiçik olanları ayrıyıq, 1 kilodan böyük olanları ayrıyıq. Mən nə edirəm? Başlayıram bunları çəkməyə. Əvvəlcə bunların içindən 1 kilodan kiçik olanları ayırdım, seçdim, yığdım bir tərəfə. Yerdə nə qaldı? 1 kilodan böyük və ya bərabər və ya böyük olanlar. Kiçiklər, özür istəyirəm, 1 kiloya bərabər olanları çıxartmışam, böyük və ya kiçik olanlar. Və yenidən o 1 kilodan böyük və ya kiçik olanların içində bu dəfə kiçikləri çıxartdım. Yəni ayırdım, başqa bir yığdım da. Yerdə nə qaldı? 1 kilodan böyük olanlar. Deməli, mən neçə dəfə elədim bu işi? 2 dəfə elədim. Yəni, 3-cü dəfə yerdə qalanlar ancaq böyüklərdir də. Artıq onu seçməyə ehtiyac yoxdur. Əgər bu alıcı qardaş mənə desəydi ki, yalnız böyüklər mənə lazımdır, mən bir dəfə istifadə edəcəkdim. Böyükləri seçib götürəcəkdim. Amma desəydi ki, yalnız kiçiklərlə bərabərlər lazımdır,
yenə bir dəfə eləyəcəydim. Böyükləri çıxardacaqdım, yerdə qalanlar kiçiklər bərabərlər olacaqdı. Və yaxud da desəydi ki, böyüklər bir olsun, kiçiklər bir olsun. Yenə iki dəfə istifadə eləyəcəydim. Bir dəfə böyükləri seçəcəydim, sonra yerdə qalanların sizindən kiçikləri seçəcəydim. Yəni, buradan ümumi olaraq belə bir nəticəyə gələr. Üç halın üçü də ayrı ayrıqda istəyirsə, yəni böyüyü ayrı, kiçiyi ayrı, bərabərə ayrı. İki dəfə istifadə olunduğu dövr blokundan. Yəni, biz onu indi burada timisin lövhəsi işləmədiyinə görə mən onu qura bilmirəm sizin üçün. İki dəfə qurulacaqdı. Amma desəkdir ki, böyükləri bir ver, kiçiklə bərabərləri bir ver. Bir dəfə böyükləri sizsiz edim, yerdə qalanlar olsa kiçiklə bərabərlərdi. Artıq onun üstündə bir daha seçim eləməyə ehtiyac yox idi. Onda bir dəfə istifadə olunacaqdı. Və burada da 3 dənə halın üçün də ayrı ayrı istədiyinə görə dövr blokundan 2 dəfə istifadə olunur. 21 nəfər, 11 nəfər doğru cavab verdi. Gülbahar müəllimə yenə də liderdir. 14-cü sual. Yenə də həmin sualdır. B kiçikdir 1. B kiçikdir bərabərdir 1. B böyükdür 1 şərtinə əsasən dövr blokundan neçə dəfə istifadə olunacaq? Qırmızı 1. Göy 2, narıncı 3, yaşıl 4. Bu sualın cavabını elə bayaq özüm dedim. Yəni, bilmirdim bu sual gələcək. Deməli, balacayla bərabəri, birdən balacayla, kiçik olanla, birə bərabər olanı birlikdə istəyir, birdən böyük olanı ayrı istəyir. Və dövr blokundan neçə dəfə istifadə olunacaq? Qırmızı 1, göy 2, narıncı 3, yaşıl 4. Vaxtı dayandırın. Hamı vurmuyor baxa. 30 nəfər, 36 nəfəri 30 nəfər vurub. Hər kəs əgər vaxtdan əvvəl vursa, özü sistem avtomatik vaxtı dayandırır. Səhvədən mələmsə 36 nəfəri biz. Aha, bəli, hamı vurdu və 20 nəfər doğru cavab verdi. Yenə də deyirəm, bayaq da demişdik, böyükləri götürürəm içindən, yerdə nə qaldı? Balacalarla, kiçiklərlə bərabərlər bir yerdədir. Bir də onların içində seçməyə ehtiyacı yoxdur. Çünki yerdə, onsuz da zaten yerdə qalan kiçiklərinə bərabərlərdir. Və bir dəfə, əməliyyat bir dəfə getdi. Dövr blokundan bir dəfə istifadə olundu. Gülarə müəllimə yenə də liderdir. 15-ci sual. Verilənlərin daxil və xaric edilməsi hansı həndəsi fiqurun daxilində yazılır? Verilənlərin daxil və xaric edilməsi hansı fiqurun daxilində yazılır? Qırmızı oval, göy rom, narıncı paraleloqram, yaşıl düz bucaqlı. Dokuz nəfər doğru cavab verdi. Bəli, paraleloqram. Deməli, verilənlərin paraleloqramda daxil edilməsi və xaric edilməsi paraleloqramın daxilində yazılır. Siz atdığım PDF-də o haqda var idi. 16. Alqoritmin neçə təsvir forması var? Qırmızı 2, göy 3, narıncı 4, yaşıl 5. Sadə bir sualdır. Neçə cür təsvir edə bilərik alqoritmi? Qırmızı 2, göy 3, narıncı 4, yaşıl 5. Vaxt bitdi. 14 nəfər doğru cavab verdi. Alqoritmin 4 təsvir forması var. Sözlə təsvir, nəqli təsvir deyirlər. Blok skemlə təsvir, pseudo kodla təsvir, bir də proqramlaşdırma dili ilə təsvir. 4 təsvir forması var. Səriyyə müəllimə bir pillə irəlilədi. Alqoritmin neçə növü var? Qırmızı 2, göy 3, narıncı 4, yaşıl 5. Alqoritmin neçə növü var? Qırmızı 2, göy 3, narıncı 4, yaşıl 5. Təsvir sunlarında karıxdım. Ona görə də səhv getdi cavabım. Ya internet imkanı verir, ya özüm tələsdim. 32 nəfər doğru cavab verdi. Alqoritmin üst təsvir forması var. Xətti, budaqlanan dövrü. Aysel müəllimə bir-birlə elədi. 18-ci sual.
Biri alqoritmin xassəsi deyil, olmayan axtaracağı. Qırmızı adekvatlıq, göy müəyyənlik, narıncı nəticəvilik, yaşıl diskretlik. Biri alqoritmin xassəsi deyil. Qırmızı adekvatlıq, göy müəyyənlik, narıncı nəticəvilik, yaşıl diskretlik. Adekvatlıq 33 nəfər doğru cavab verdi. Adekvatlıq informasiyanın xassəsidir. Müəyyənlik alqoritmin hər bir addımı əvvəzdən müəyyən edilməlidir. Nəticəvilik sonda bir nəticə olmalıdır. Diskretlik bir addım bitmədən digər addım başlaya bilməz. Doğru cavab adekvatlıq. Yəni bu informasiyanın xassəsidir. Buna uyğunluq da deyilir. Yəni mövcud vəziyyətə aldığımız informasiya uyğun hərəkət eləmək. Və Gülər müəllimə yenə də liderdir. 19-cu sual. Alqoritmin bu növündə iki vəziyyətdən biri seçilir. Qırmızı xətti, göy dövrü, narıncı adekvat, yaşıl budaqlana. Bu növündə biri seçilir. Yəni iki yoldan birini seçirik. Diğerinde bende görünmedi. Budaklanan növünde. Budaklanan. Çatamadım iyi budaklanan. Bəli, budaklanan veya da buna şərtin alqoritmi deyirlər. Romb olur, hər yox olur. İstədiyimiz birini seçirik. Ədəna, of. Bilmədim iyi hansı rəngdir budaklanan. Rənglərimi oxumuşdum axı mənimlə. Görünmürüm ekranı, gəlmürüm. Müəllimə, rəngləri oxumuşdum axı. Alqoritmin bu xassəsinə görə bir hərəkət bitmədən digəri başlaya bilməz. Qırmızı müəyyənlik, göy kütləvilik, narıncı nəticəvilik, yaşıl determinetlik. Alqoritmin bu xassəsinə görə bir hərəkət bitmədən digəri başlaya bilməz. Qırmızı müəyyənlik, göy kütləvilik, narıncı nəticəvilik, yaşıl determinetlik. Vaxt bitdi, 16 nəfər doğru cavab verdi. Ona diskretlik deyilər. Bir addım bitmədən. Məndə sönmüşdü, ona görə yetdim, suala cavab verə bilmədim. Telefon söndü, bir də təzədən qoşuldum. Kahoqdan təzədən qoşuldunuz? Yox, telefonla, sualı yəni görə bilmədim. Ona görə getdim. Deyib, yox, onsuz da internetimiz biraz... Bizi irəli geri eləyir. Azərbaycanda internet çox pis vəziyyətlərdir. Əgər A, B-dən böyükdürsə, onda A ilə B-ni topla. Əks halda A-dan B-ni çıx. Bu alqoritmin hansı növünə aiddir? Qırmızı xətti, göy dövrü, narıncı budaqlanan, yaşıl kommutasiyalı. Əgər A, B-dən böyükdürsə, onda A ilə B-ni topla. Əks halda A-dan B-ni çıx. Bu alqoritmin hansı növünə aiddir? Qırmızı xətti, göy dövrü, narıncı budaqlanan, yaşıl kommutasiyalı. Otuz üç nəfər doğru cavab verdi. Budaqlanan, bəli, xətti növündə heç bir şərt olmur. Hər şey bir xət boyunca gedir. Dövründə şərt əsasən eyni əməliyyat təkrar olunur. Budaqlanan da iki yoldan birini seçirik. Kommutasiyalı deyilənsə bir növü yoxdur. Sadəcə olaraq, bu dörtlük düzəlsin deyə mən bunu bilmədim nə yazam. Bilə ağırma bu gəldi, bunu da yazdır. 22. Hansı həndəsi fiqurla məntiqi blok işarə olunur? A. Qırmızı paraloqram, göy piramida, narıncı düzbüzaqlı, yaşıl romb. Sadə suallardır. Hansı həndəsi fiqurla məntiqi blok işarə olunur? Qırmızı paraloqram, göy piramida, narıncı düzbüzaqlı,
Yaşıl rom. 3 saniyemiz var. 22 nəfər, 2 nəfər doğru cavab verdi. Rom. Paralelogramla verilənlərin daxil edilməsi və xaric edilməsi düzbucaqlının içində hərəkətlər, əməliyyatlar yazılır. Rombun içində bir şərti yazılırıq. Alqoritmdə piramidadan istifadə olunmur. 23. Y bərabərdir. A plus B bölünsün C alqoritmi, alqoritmin hansı növünə aiddir? Xətti, qırmızı xətti, göy budaqlanan, narıncı dövrü, yaşıl mürəkkəb. Y bərabərdir. A plus B bölünsün C alqoritmi, alqoritmin hansı növünə aiddir? Qırmızı xətti, göy budaqlanan, narıncı dövrü, yaşıl mürəkkəb. Budaqlanan bəli 21 nəfər doğru cavab verib. Çünki biz dedik ki, kəsr ifadələrdə məxrəcin sıfıra çevrilmə ehtimalı varsa dövrüdür. Budaqlanandır, özür istəyirəm. Bəli, burada S. Məxrəcdə bir dənə S var. Mən S-yə 0 versəm, A-nın beyninin nə olmasına asılı olmayaraq sıfıra bölmə ola bilməz. Deməli, mən bu ifadəni, alqoritmi həll etmək üçün mütləq S-yin sıfırdan fərqli götürməliyəm. Yəni, şərt olmalı ki, S sıfırdan fərqlidirmi? Hə, o zaman nəsə olmalıdır, bir həlli var, nəsə bir şey. B isə yoxdasa yazdım ki, həlli yoxdur. 21 nəfər doğru cavab verdi və Gülnarə müəllimə 3-cü pilliyə yüksəldi. 24 sual. A bərabərdir. A plus B bölünsün C kvadratı plus B kvadratı plus 3 alqoritmi, alqoritmin hansı növünə aiddir? Qırmızı xətti, göy budaqlanan, narıncı dövrü, yaşıl natamam dövrü. Bir daha deyirəm ki, məxrəzdə olan C kvadratı plus B kvadratı yazılan yeri de görürük. A necə? Elə bəri şey rəngdə kahot yazılıb. Biz oranı görürük, sualı görmürük. İnternetin zəifi müəllimə. Bəs mən görməyənlər üçün sualı oxuyuram axı. C kvadratı plus B kvadratı plus 3 mötəzilə yazılmalıdır. Onu nəzərə alın. Yəni məxrəc C kvadratı plus B kvadratı plus 3-dür. Variantlarıdır. Qırmızı xətti, göy budaqlanan, narıncı dövrü, yaşıl natamam dövrü. Həttidir. Çünki məxrəc heç vaxt 0 ola bilməz. Bəyat da demişdik ki, qüvvət cüt dərəcədəndirsə və ortada pül şərəsi varsa, heç bir halda burada 0 ola bilməz. 25-ci sual. X bərabərdir. 2-5 aralığında yerləşən tam ədədləri hesablayan alqoritm necə alqoritmdir? X bərabərdir. 2-5 aralığında yerləşən tam ədədləri hesablayan alqoritm necə alqoritmdir? Qırmızı budaqlanan, göy xətti, narıncı dövrü, yaşıl rasional. 2-5 X bərabərdir. 2-5 aralığında yerləşən tam ədədləri hesablayan alqoritm necə alqoritmdir? Qırmızı budaqlanan, göy xətti, yaşıl dövrü, narıncı dövrü, yaşıl rasional. Yəni 2-5 parçasında. X bir dəfə 2 olacaq, sonra 3 olacaq, 4 olacaq, 5 olacaq. Tam ədədləri deyir də, yəni onlar arasında kəsr ədədlər demir. Və bundan sonra da deyək ki, bir dənə nəsə funksiya verib, deyək ki, X bərabərdir X plus 1. X bir dəfə 2 olacaq, X bərabərdir X plus 1, yəni 2 plus 1, sonra 3 olacaq, sonra 4 olacaq, sonra 5 olacaq və hər dəfə X yeni qiymət alanda düşüb aşağıda verilən o, belə deyim də, proqramı yerinə yetirəcək. İndi mən proqramı yazmamışam. Çünki burada simvol limiti qoyulub. Altta simvol müəyyən bir limitdən sonra yazma olur. 27 nəfər doğru cavab yazdı. Bəli. Dövri alqoritmdir. Mikrofonu bağlayaq, xahiş edirəm. Niyə görə dövri alqoritmdir? Eyni şey təkrar olunur. Ta ki məndə x bərabərdir x plus 1 yazmışam. X 2 olacaq. Çünki x plus 1-i tapacağam. Yəni 2 plus 1 oldu 3. Sonra x 3 olacaq. Yenə x plus 1-i tapacağam. Yəni 3 plus 1 4. Sonra x 3 olacaq. 3 plus 1 4 plus 1 5. Yəni eyni şey dəfələrlə təkrarlandığını ən azından 2 dəfə təkrarlananda olur dövrü alqoritmin. Və 27 nəfər doğru cavab verdi.
26-cı sual. Alqoritmin blok sxemlə yazılışında düz bucaqlı bloku romb blokundan əvvəl gəlirsə, belə alqoritm necə alqoritmdir? Alqoritmin blok sxemlə yazılışında düz bucaqlı bloku romb blokundan əvvəl gəlirsə, bu alqoritm necə alqoritmdir? Qırmızıda yazmışam xəttidir. Göydə ön şərtlidir. Narıncı da son şərtlidir. Yaşılda yazmışam natamamdır. Məsələn, deyək ki, çəkmişik blok sxemi. Birinci gəlir düz bucaqlı, aşağısından gəlir romb. Narıncıya nə dediniz? Natamamdır. Yo, narıncı, o ön şərtli. Hə, narıncıya son şərtli. Elə bildim, sonuncuya dediniz. Qırmızı xəttidir. Göy ön şərtlidir. Narıncı son şərtlidir. Yaşıl natamamdır. Siz narıncı dediniz, mən sonuncu başa düşdüm. Səsiniz zəif gəlmişdi. Hiç vurmamışam hələ cavabı. Alqoritmin blok sxemlə yazışında düz bucaqlı bloku romb blokundan əvvəl gəlirsə belə alqoritm qırmızı xəttidir, göy ön şərtlidir, narıncı son şərtlidir, yaşıl natamamdır. Son şərtlidir. Nədən bilirik bunu? Dərsdə də demişdik. Deməli, rombun içində nə yazırıq? Şərt yazırıq. Düzbucaqlının içində nə yazırıq? Əməliyyatlar yazırıq. Birinci romb gəlir, sonra düzbucaqlı gəlir. Yəni şərti kəsir, şərti verir, sonra əməliyyat gedir. Amma birinci düzbucaqlı gəlir, sonra romb gəlir. Yəni əməliyyatı eləyir, axırda şərti kəsir. Birinci şərt gəlirsə, bu ön şərtlidir. Sonuncu şərt əməliyyatdan sonra gəlirsə, son şərtlidir. Deyək ki, mən evimi təmir eləmək istəyirəm, usta gəlib. Deyirəm, qardaş, bu otağı neçəyə düzəldəcəksən? Qiymətini danışırıq, razılaşırsa usta işə başlayır. Ön şərtlidir. Bir də var ki, işi görüb qutarıb, deyirəm, bu otağı nə qədər alacaqsan? Deyir, 500 manat. Mən də deyirəm ki, bunun qiyməti 300 manatı aləm dəyər bir-birinə. Yəni, məsələ var, deyir, şərti şunda kəsək, xırmanda yavalaşmayaq. Burada da belədir. Ön şərtlidə birinci şərt olur, sonra əməliyyat. Son şərtlidə birinci əməliyyat olur, sonra şərt. Burada da birinci əməliyyat olacaq. Niyə? Çünki düzbucaqlı birinci gəlir. Düzbucaqlısının əməliyyat yazılır. Əməliyyatı edir, sonra şərti verir. Son şərtlidir. 13 nəfər doğru cavab verir. Gülər müəllimə birincidir. 27-ci sual. X bərabərdir 5, Y bərabərdir 2, 2, X bərabərdir X plus Y, Y bərabərdir X plus Y, X bərabərdir Y plus 2, X bərabərdir Y bərabər X plus 3 olduqda X plus Y nəyə bərabərdir? Bunu mən Word-də yazacağım. Yəni, vaxt bitdikdən sonra. Çünki təəssüflər olsun ki, biz burada Timisin qələmi açılmır, kamerası açılmır internetə görə, lövhəsi açılmır internetin zəif olduğuna görə. Ona görə də mən bunu yazacağım. Word-də göstərəcəm. A 60, qırmızı 60, göz 70, narıncı 72, yaşıl 76. Sualı bir daha oxuyuram. X 5, Y 2. Sonra X bərabərdir X plus Y. Y bərabərdir X plus Y. X bərabərdir Y vurusun 2. Y bərabərdir X vurusun 3 olduqda X plus Y nəyə bərabərdir? Yəni, X-i, Y-i tapıb və bunların son nəticələrini bir toplayacaq. Qırmızı 60, göy 70, narıncı 72, yaşıl 76. Nəyə bərabər olacaq sonunda? Sonunda qırqımız 21, neçə? 76, 70. Davamlarını deyirəm. Qırmızı 60, göy 70, narıncı 72, yaşıl 76. Onu vurduk mu? Böyle de 30. 30 üstüne geldi. 20. 40. 30. 60. 20'dir gitmedi. Cavab 20 nəfər cavab verdi. Mən bunu izah eləmək istəyirəm. Ekran yəqin ki, görünür də.
Yəni ki, görürük. Deməli, x bərabərdir 5-di. X bərabərdir 5-di. Y bərabərdir 2-di. Y bərabərdir 2-di. Sonra deyək ki, x bərabərdir. X plus y. X bərabərdir. X plus y. Sonra deyir, y bərabərdir. X plus y. X plus y. Sonra deyir ki, x bərabərdir. 2 vurulsun x. Sonra deyir, y bərabərdir. X vurulsun 3. Axırda deyir ki, x plus y. Bunu tap. Baxaq, x 5-di 2-di. X-in yerinə 5 qoyuruq. Y-in yerinə 2 qoyuruq. Hətta alqarik. Bir dəqiqə. X bərabərdir. Düz getmədi axı. X bərabərdir 5-dir, Y bərabərdir 2-dir. X bərabərdir X plus Y, X bərabərdir Y vurulsun 2. Y vurulsun 2, bunu səhv yazmışıq. Y vurulsun 2, sonra Y bərabərdir X vurulsun 3, aha, qalanlar yerindədir. X plus Y, yəni 5 plus 2 bərabərdir 7, artıq bizim X-imiz 7-dir. Y bərabərdir X plus Y. X-in son qiyməti 7, üstə gəlsin Y-in qiyməti 2. Artıq Y-imiz oldu 9. X bərabərdir Y vurulsun 2, yəni 9 vurulsun 2, elə də 18. Y bərabərdir X vurulsun 3. X-imiz nə idi? 18 vurulsun 3. Bunu eləyər, deməli 30, 24, 54 və axırda da X plus Y, yəni 18 plus 54, bu da eləyər 72. 72, cavab oldu 72. Yəni, hamısını sadə bir xətti alqoritmi idi, yerinə qoyub hesabladıq və bunların cəmini bizdən istədi, elədi 72. Və 72, 20 nəfər doğru cavab verdi. 54. Leyla müəllimə, üçüncü yer, Gülarə müəllimə. İkinci yer və Gülər müəllimə birinci yer. 27 suala doğru cavab. 27 bir dəqiqə, bizdə niyə belə oldu? Axı bitmə 3 dənə sualımız qalmışdı axı bizim. Bitib müəllim suallar. Yox, 3-ü qalmışdı. 3-ü qalmışdı, amma bizdə finalı göstərdi axı. Su qalmışdı, amma bizdə bu niyə finalı göstərdi, bilmədim. Axırda yazılmışdı 27-dən, 30-dan 27-si olmur yazılmışdı. Yox, niyə elə oldu, bilmədim. Bəlkə əlimi nəyəsə dəydi. Çünki 30 sual səslənmədi. Mən dedim, axı, bu tezlik qutarmaz. 27-də bitirildi. Bəlkə də mən əlimi nəyəsə vurdum. Yeganə məlumət, zəhmət olsa bağlayaq, səsi bağlayın. Səsləri dayandıraq artıq.